Azərbaycanda sosial yardımlar nə qədər artacaq? Məsələ ilə bağlı Dövlət Sosial Müdafiə Fonduna rəsmisi Xəzər TV-yə açıqlama verir. Həmin açıqlamanı sizə təqdim edirəm. Daha sonra izahını verəcəm. Desək ailənin adam başına orta aylıq gəliri desək ki 170 manatdır. Artıq 2024-cü ildə müraciət edən hər bir ailə üzvü üçün 170 manatla 270 manat arasında fərq qədər. Yəni adam başı 100 manat ünvanlı sosial yardım təyin olunur. 23-cü ildə müraciət edən ailələrin təbii ki cari ildə də müddətləri bitəcək və yenidən müraciət edəcəyi halda artıq məbləğləri, gəlirləri və ehtiyac meyarı arasındakı fərq qədər Yəni 270 manat və ailənin gəlir arasında fərq qədər hesablanacaq. Və 2023-cü ildə müraciət olunub və təyin olunmuşdursa, artıq 2024-cü ildə müraciətin müddəti bitəcək, ünvanlı yardım təyinatı müddəti bitəcək və yeni müraciət edəcək, onda da yeni ehtiyac meyarı ilə hesablanacaq. Açıqlamadan da gördüyünüz kimi Azərbaycanda ehtiyac meyarının həddi yüksəlib. Yəni 2023-cü ildə bu hədd 245 manat idisə, bu ildən olub 270 manat. Uşaqlar üçün isə bu hər 235 manat müəyyənləşib. Bu da ortalama hər adama düşən ehtiyac meyarında 15 manatlıq bir artım deməkdir. Yəni 4 nəfəri bir ailə üçün 15 manatlıq bir artım toplamda 60 manata yaxın bir artım nəzərdə tutulur. Yəni sosial yardımlarda bu ildən etibarən 60 manata yaxın 4 nəfəri ailə üçün söhbət gedir. 60 manata yaxın bir artım müşahidə oluna bilər. Yəni adam başına 15 manat.